Kürdəmirdə silahlı insident baş verib. 36 yaşlı kənd sakini ov tüfəngindən atəş açaraq 38 yaşlı həmkəndlisini yaralayıb. Gənclər nəyi bölə bilməyiblər ki, silaha əl atılıb? Hadisənin təfərrüatı sıradakı sujetdə. Hadisə gecə saat 2 radələrində Kürdəmir rayonunun Carlı kəndində qeydə alınıb. Yaşadığı evə gələn kənd sakini 38 yaşlı Rüstəm Məmmədov, həmkəndlisi 36 yaşlı Xalid Abdullayevin odlu silahdan açdığı atəş nəticəsində ağır yaralanıb. Daxil olarkən onda sol diz oynağının odlu silah yaralanması müşahidə olunmuşdur. Hazırda müalicəsi stasionar şəraitdə davam etdirilir, vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Hadisəni törətməkdə şübhəli bilinən Xalid Abdullayevi rayon polis şöbəsinə əməkdaşları saxlayıb. Hadisənin hansı səbəbdən baş verdiyi hələlik məlum deyil. Faktla bağlı araşdırmalar davam etdirilir. Samir Cəbiyev, İsmail Əmirli, ATV Xəbər.